Salam əziz Media Max izləyiciləri. Bugün yepyeni bir sorğu videosu ilə qarşınızdayıq. Gəlin görək insanlar ən çox pulu nəyə xərcləyirlər. Getdik. Salam qızlar, necəsiz? Yaxşıyıq. Adınız nədirsin? Dilbər. Və Fatimə. Ay, gözəl. Biz bu gün şəhərdə sorğu keçiririk. Siz ən çox pulu nəyə xərcləyirsiniz? Paltar, yeməyə. Başqa? Başqa. Bəs pulu sənə kim verir? Anam, atam. Başqalar. Bəs sən? Mən məşğul olaram da məşq əşyalarımı xərcləyirəm ya da yeməyə. Bəs sənə pul kim verir? Mən atam. Salam. Aleykum salam. Ən çox pul nəyə xərcləyirsən? Geyimdir, yeyib içməkdir. Oxuyursan? Kollecdə oxuyuram bəli. Günortada yan yemək istə. Geyimdir, yeyib içməkdir bəli. Yeyib içmək özümə ətir zal. Əla. Çox sağ olun. Sakim azadıma bildim. Salam dayı, necəsiz? Çox sağ ol, var olasın. Biz şəhərdə sorğu keçiririk. Siz ən çox pul nəyə xərcləyirsiniz? Kommunallıq xərclərdir birinci, ikinci evin yavanlığıdır. Salam. Salam. Deməli, şəhərdə sorğu keçiririk. Ən çox pul nəyə xərcləyirsiniz? Və siz ən çox pul nəyə xərcləyirsiniz? Məktəbdə, məsəl üçün, yeməklər zada. Yeməklər zada. Sən? Qutar. Mən də eyni şey. Yemək ancaq? Yox, hərdən bir şey özüm üçün alam, amma ən çox yemək alıram. Ancaq yemək deyəm. Belə sayılır. Bəs sizə pul kim verir? Atam. Atan sənə? Mən həmişə anam verir, amma atam başdan qaydanda həmişə mənə atam verir. Atam verir. Və sizə həftəlik nə qədər pul verirlər? Siz onun nə qədər çox xərcləyirsiniz? Məsəl üçün 2 manat, 3 manat, 1 manat verir atam. Həla sənə? Mənə də anam hərdən bir şey eləməyəndə hərdən 1-2 manat verir. Həyasızlıq eləsən, hə? Hal-hazırda örtülü bazardayıq. Örtülü bazar dostluğu pozar deyiblər. Sən başla. Salam. Aleyküm salam. Deməli, şəhərdə sorğu keçiririk. Ən çox pul nəyə xərcləyirsiniz? Ən çox pul xərçərə gedir, bazarlığa gedir. Ən çox bazarlığa gedir. Ən çox yeməkdə yəni? Bəli, bəli. Oldu, çox sağ olun. Sağ olun. Salam balaca, necəsən? Yaxşıyam. Adın nədir sənin? Mələk. Ən çox pulu nəyə xərcləyirsən, Mələk? Məktəb və bazmaqda. Başqa? Yeməyə. Bəs pulu sənə kim verir? Atam. Keçirik. Ən çox pul nəyə xərcləyirsən? Yeməkdir, geyimdir, sonra maşın rəsxodu, ev rəsxodu, belə-belə işlər. Ancaq özün üçün. Əla, çox sağ olun.